Hörmətli izləyicilər, hər vaxtınız xeyir. Bugünləri sizinlə lisenziya və icazələr mövzusu üzrə yeni görüşümüzdə xoş gördük sizləri. Bu mövzuya toxunmaqda məqsədimiz ondan ibarətdir ki, istənilən biznes sahələrində sahibkarlar müxtəlif hallarda müxtəlif icazələrin və lisenziyaların alınması ilə rastlaşırlar. Və qərarı aldıq ki, bugünkü video dərsimizin mövzusunu da məhz lisenziyalar və icazələrin alınmasına həsr edək. Nədir lisenziya və icazə? Bir çoxları düşünə bilər ki, bu çox həddindən artıq çətin bir prosesdir və bu prosesdə hər sahibkar məşğul ola bilməz və yaxud bu lisenziyanın razılığı ala bilməz. Amma qeyd eləmək lazımdır ki, son illərdə qanunvericiliyimizdə və ümumiyyətlə biznes sahəsində aparılan müxtəlif islahatlar nəticəsində xüsusi razılıq lisenziya alınması üzrə olan fəaliyyətlərin sayı azaldılıb və lisenziyaların, icazələrin alınması prosedurları sadələşdirilmişdir. Ona görə də bu mövzuya istənilən sahibkar müraciət edə bilər və istədiyi fəaliyyət sahəsi ilə əgər lisenziya və yaxud icazə tələb olunarsa, onu almaqla o sahə ilə məşğul ola bilər. Qısaca demək istəyərdik ki, lisenziya nədir? Lisenziya müvafiq sahibkarlıq fəaliyyətinin hansısa növünü həyata keçirmək üçün lisenziya verən orqan tərəfindən ayrılmış, verilmiş bir sənəddir. Qanunvericiliyə görə lisenziyalar iki yerə bölünür. Əsasən, bunların birincisinə ümumi lisenziyalar, digərinə isə xüsusi lisenziya deyilir. Nədir ümumi lisenziya? Ümumi lisenziya orada göstərilən, lisenziyada göstərilən fəaliyyət növünün bütün alt növləri üçün ayrı-ayrılıqda xüsusi lisenziya almadan həyata keçirilməyi hüququnu verən bir sənəddir. Yəni, əgər sizin lisenziyada müxtəlif biznes sahəsinin hər hansı alt növləri varsa və sizin lisenziyanız ümumi lisenziyadırsa, siz bu sahələr üzrə xüsusi razılıq almadan, əlavə icazə almadan və yaxud da əlavə lisenziya almadan bu növlərin hər biri üzrə fəaliyyətinizi asanlıqla həyata keçirə bilərsiniz. Xüsusi lisenziya isə burada göstəriləcək hər hansı bir fəaliyyət növünün birinin və bir neçəsi mövcuddursa, onların deməli, yalnız birini və yaxud bir neçəsini həyata keçirmək mümkün olar. Çünki, deməli, həmin sahə üzrə fəaliyyətlərin növləri həddini artıq çoxdursa, siz xüsusi lisenziya almışsınızsa, sizin xüsusi lisenziyada həmin fəaliyyət növlərindən hansılarının həyata keçirilməsinə sizə deməli, icazə verildiyi həmin xüsusi lisenziyada qeyd olunmalıdır. Ümumiyyətlə, biz lisenziyalar və icazələr mövzusuna toxunduqda görürük ki, sahibkarlar, hətta sahibkarlıq fəaliyyəti ilə məşğul olmayan insanlar da belə bəzən icazələrin alınmasına deməli, müraciət edirlər. Misal üçün, ov üçün icazənin alınması, silah üçün icazənin alınması. Sahibkarlıq fəaliyyətinə gəlincə isə bizim əsas məqsədimiz də məhz sahibkarlıq sahəsində olan lisenziya və icazələrdən danışmaqdan ibarətdir. Burada deməli, müxtəlif deməli, növ fəaliyyətlər üçün icazə və yaxud lisenziya alınması tələb olunur. Lisenziya haqqında biz qısaca məlumat verdik. Bəs icazə nədir? İcazə müvafiq sahibkarlıq fəaliyyətinin hər hansı növünün həyata keçirilməsi və yaxud onunla bağlı hərəkətlərin yerinə yetirilməsi üçün müvafiq orqan tərəfindən verilən rəsmi sənəddir. Burada icazələr deyərkən, burada hansısa bir razılıq sənədi ola bilər, hansısa bir şəhadətnamə ola bilər, hansısa bir sertifikat ola bilər və yaxud da akreditasiyadan keçməni təsdiq edən hansısa bir digər sənəd ola bilər. Və bu icazə sizə orada göstərilən həmin fəaliyyəti həyata keçirmək üçün deməli, verilən sənəddir ki, bunun vasitəsilə də o icazəni aldıqdan sonra siz həmin fəaliyyəti həyata keçirə bilərsiniz. Ümumiyyətlə, biznes sahəsində deməli, bir sıra biznes növlərində növləri ilə məşğul olmaq üçün həmin lisenziya və yaxud icazə alınması tələb olunur. Bunlar haqqında geniş məlumatı siz internetdən əldə edə bilərsiniz. Xüsusilə qeyd eləmək olar ki, Azərbaycanda lisenziya.gov.az
və yaxud icazələr.gov.az saytları mövcuddur ki, burada siz icazələr və lisensiyalar haqqında geniş məlumat əldə edə bilərsiniz. Onu da nəzərinizə çatdırmaq istəyirəm ki, hal-hazırda aparılan islahatlar nəticəsində artıq sahibkarlar lisensiyaların və yaxud icazələrin alınması üçün asan xidmətlərə belə müraciət edə bilərlər. Yəni, siz lisensiya və icazəni almaq üçün lazım olan sənədləri internetdən müəyyən etdikdən sonra onları hazırlayaraq asan xidmətlər vasitəsilə bu lisensiya və icazənin alınması üçün müraciət edə bilərsiniz. Lisensiya və icazələr Azərbaycan Respublikasının müəyyən elədiyi xüsusi təyin olunmuş deməli, icra hakimiyyəti orqanları tərəfindən deməli, verilir və əsasən bunlar bu fəaliyyətə rəhbərliyi, demək olar ki, biznes sahəsinə verilən lisensiyaların və icazələrin əksəriyyəti İqtisadi İnkişaf Nazirliyi tərəfindən deməli, verilir. Təbiidir ki, bunlar müvafiq fəaliyyət növü üzrə əlaqəli nazirliklərlə və yaxud digər dövlət qurumları ilə də razılaşdırılır. Amma lisensiya və icazələrin özləri isə bir pəncərə prinsipi əsasında asan xidmətlər vasitəsilə verilir. Lisensiya və icazələrlə bağlı daha nələri bilməliyik? Birincisi, nəzərinizə çatdırmaq istəyirəm ki, lisensiyadan və yaxud icazədən onun sahibi yalnız özü istifadə edə bilər. Yəni, siz əgər lisensiya və yaxud icazə almışsınızsa müəyyən fəaliyyət növünə, onu sizin hər hansı bir aidiyyatı olduğunuz digər təşkilat, digər hüquqi şəxs və yaxud da sizin birlikdə yaratdığınız hansısa bir müəssisədə digər təsisçi, həm təsisçi onlar istifadə edə bilməzlər. Yəni, lisensiya konkret hansı hüquqi şəxsə verilibdirsə, yalnız o hüquqi şəxs bu lisensiyadan və bu icazədən istifadə edə bilər və orada olan icazələr digər şəxslərə, üçüncü tərəflərə şamil edilmir. Eyni zamanda tez-tez sual doğuran məsələlərdən biri də lisensiyanın və icazənin verilməsi müddətidir. Son illərdə aparılmış islahatlar nəticəsində qeyd etdiyim kimi bu prosedurlar sadələşdirilmişdir və hal-hazırda lisensiyaların və icazələrin müddəti olmur. Yəni, onlar müddətsiz verilir. Yalnız burada deməli, bir məqamı da qeyd etmək lazımdır ki, əslində sizin müraciət etdiyiniz gündən 10 gün ərzində, 10 gündən gec olmayaraq sizin lisensiya və icazəni almağınızla bağlı müraciətinizə cavab verilir. Ya bu cavab müsbət olur və yaxud da o təqdim olunan sənədlərin içərisində çatışmayan hər hansı bir sənəd varsa, o haqda sizə məlumat verilir və bu sənədlərin deməli, yenidən hazırlanması və təqdim olunması üçün sizə müddət verilir. Və yaxud da hər hansı bir ciddi səbəb varsa, yəni sizin lisensiya və icazə ilə bağlı təqdim elədiyiniz sənədlər və yaxud sizin peşəkarlığınızı təsdiq edən sənəd və yaxud həmin fəaliyyət sahəsi ilə məşğul olmaq üçün tələb olunan deməli, ixtisaslardan hansınınsa tələbləri yerinə yetirilməyib və yaxud kifayət eləməyib, ona görə də sizə əsaslı imtina verilə bilər. Lisensiya və icazələrin alınması zamanı bir məqam da deməli, sahibkarları hər zaman düşündürür və maraqlandırır. Bu da həmin lisensiya və icazənin əlavəsidir. Lisensiya və əlavə, lisensiyanın əlavəsi və yaxud icazənin əlavəsi yalnız bir neçə fəaliyyət növündə mövcuddur. Əsasən onların heç birində əlavələr olmur, amma bir neçə fəaliyyət növü var ki, orada deməli, həmin lisensiyanın və yaxud icazənin əlavəsi də təqdim olunmalıdır. Belə ki, misal üçün, tikinti işləri ilə məşğul olarkən, sırf hansı tikinti xidmətlərini həyata keçirmək icazəsi verildiyini həmin lisensiyanın əlavəsində biz görə bilirik. Və yaxud layihələndirmə fəaliyyəti ilə məşğul olan müəssisələr hansı layihələndirmə işlərini həyata keçirə bilərlər, hansı işlərə keçirilməsi onların müvafiq icra orqanı tərəfindən onlara icazə verilib, həmin lisensiyanın və yaxud da icazənin əlavəsində həmin məlumatlar öz əksini tapır. Digər bir məsələ lisensiyanın verilməsi üçün dövlət rüsumudur. Bu rüsumlarda da deməli, azalmaya doğru dəyişikliklər olub son illərdə və deməli, hər lisensiyanın verilməsinə görə
nəzərdə tutulan dövlət rüsumları, deməli, dövlət rüsumu haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən olunmuşdur. Və siz əgər asan xidmətin deməli, web səhifəsinə girsəniz və yaxud bayaq qeyd elədiyim icazələr.gov.az saytında lisenziya.gov.az saytında bu haqda geniş məlumat ala bilərsiniz. Və qeyd eləmək istəyərdim ki, burada da əsasən tələb olunan lisenziyalar üçün deməli, dövlət rüsumu təqribən 200 500 manat, 1000 manat çərçivəsindədir və bəzi deməli, xüsusi fəaliyyət növləri var ki, özəl tibb sahəsi və yaxud da teleradio yayım xidməti kimi xidmətlər ki, orada rüsumlar daha artıqdır. Bir şey də qeyd eləmək lazımdır ki, lisenziyalaşdırılan fəaliyyət əgər Bakıda həyata keçiriləcəksə, siz onda nəzərdə tutulmuş dövlət rüsumunu tam məbləğdə ödəyəcəksiniz. Yox, əgər siz regionlarda bu fəaliyyəti həyata keçirmək istəyirsinizsə, bu zaman qanunla nəzərdə tutulan dövlət rüsumunun 50%-ni ödəyəcəksiniz. Yəni, bu deməli, xüsus regional televiziya yayım və regional radio yayım fəaliyyətlərinə aid edilmir. Digər bütün fəaliyyət növlərində rüsum 50% ödənilir. Qeyd etdiyim kimi, lisenziyalar və deməli, icazələr ümumiyyətlə müddətsiz verilir. Yəni, siz onu hər il yeniləmək ehtiyacınız yoxdur və yalnız sellular rabitə xidmətləri, yəni mobil rabitə xidmətləri üzrə lisenziyalar 10 il müddətinə verilir. Digər fəaliyyətlər üzrə lisenziyalar isə müddətsiz verilir və siz hər 5 ildən bir əvvəlki o illərdə olduğu kimi bu lisenziyanı yeniləmək ehtiyacınız qalmır. Bu da əlbəttə ki, sahibkarlar üçün daha əlverişli olur. Eyni zamanda verilmiş lisenziyanın və icazənin dayandırılması halları da mümkündür. Bu hansı hallarda baş verir? Əgər lisenziya sahibi özü müvafiq ərizə təqdim edir ki, mən lisenziyanın və yaxud icazənin dayandırmaq istəyirəm və yaxud da həmin sahibkar hansısa qaydaları pozub, hansısa lisenziyanın şərtlərini yerinə yetirilməyib və o şərtləri yerinə yetirilməsi ilə bağlı nəzarət orqanları tərəfindən ona verilən göstərişləri və yaxud da ona olan müraciətləri yerinə yetirməyib və bu halda da lisenziyanın deməli, qüvvəsi dayandırıla bilər. Və Azərbaycan Respublikasında qanunlarla müəyyənləşdirilən digər hallarda da lisenziya və icazənin deməli, qüvvəsi dayandırıla bilər. Eyni zamanda qanunvericilikdə lisenziya və icazənin ləğv edilməsi də nəzərdə tutulub. Hansı hallarda baş verə bilər? Yenə də əgər sahibkar özü müraciət eləyərsə, ərizə ilə ki, mənim lisenziyamın və icazəni ləğv edin, ləğv oluna bilər. Lisenziya icazə əgər müddətlidirsə, onun müddəti bitdikdə ləğv olunur. Lisenziyanın sahibi öz sahibkarlıq fəaliyyətini dayandırırsa və yaxud da bu filial ola bilər, bu deməli, nümayəndəlik ola bilər, öz fəaliyyətini dayandırdıqda lisenziya icazə ləğv olunur. Əgər məhkəmənin müvafiq qərarı olarsa ki, filan şirkətə verilmiş lisenziyanın qüvvəsi dayandırılsın, bu zaman da lisenziya və yaxud icazə ləğv oluna bilər və digər bütün bu hallar qanunvericilikdə öz əksini tapıb, yəni mən qısaca onlar haqqında ümumi məlumat verirəm ki, sizdə təsəvvür formalaşsın, çünki verilmiş lisenziyanın nəzərdə tutulan fəaliyyəti zamanı bütün qaydalara əməl etmək lazımdır. Yəni, siz məşğul olduğunuz fəaliyyət sahəsində o sosial öhdəninizi də, məsuliyyətinizi də dərk etməli olacaqsınız. Eyni zamanda lisenziyanın və icazənin verilməsindən imtina da oluna bilər. Bu hansı hallarda baş verir? Əgər ərizəçi təqdim elədiyi sənədlərdə düzgün olmayan və yaxud qanuna uyğun olmayan məlumatları əks etdirərsə və yaxud da ərizəçi müraciət elədiyi zaman lisenziya və icazələrin verilməsi ilə bağlı tələb olunan sənədlər müvafiq qaydada təqdim olunmazsa və yaxud da digər orada göstərilən şərtlər yerinə yetirilməzsə, lisenziyanın və yaxud icazənin verilməsindən imtina edilə bilər.
Ümidvaram ki, bugünkü dərsimizdə qısaca da olsa, mən sizə lisensiyalar və icazələr haqqında məlumat verə bildim və əgər siz gələcəkdə nəzərdə tutduğunuz fəaliyyətlərdə lisensiya və icazələrin tətbiqini nəzərdə tutursunuzsa, mən hesab edirəm ki, siz asanlıqla bunun üçün müraciət edib həmin lisensiyanı, icazəni əldə edə bilərsiniz. Bugünkü dərsimizdə lisensiya icazələr haqqında dediklərimiz bu qədər. Sağ olun, sizə uğurlar arzu edirəm.